Milli məclisin komitə iclaslarından biri bundan sonra hər ay Şuşada keçiriləcək. Məqsəd Şuşa ilinə töhfə verməkdir. Bu qərar Milli Məclisin bu gün keçirilən iclasında alınıb. Bundan başqa iclasda Elman Rüstəmovun Mərkəzi Bankın İdarə Heyətinin üzvlüyündən azad edilməsi, Talek Qazımovun Mərkəzi Bankın İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında qərar layihəsi də səsverməyə çıxardılaraq qəbul edilib. Azərbaycanın parlamentarizm tarixində növbəti parlaq səhifə yazılıb. Belə ki, aprel ayından başlayaraq hər ay Milli Məclisin komitə iclaslarından biri Şuşa şəhərində keçiriləcək. Komitə iclaslarının Şuşa şəhərində keçirilməsi Mehəmməd Əli Əliyev Prezidentinin sərəncamı ilə elan edilmiş, Şuşa ilinə töhfə vermə niyyəti ilə bağlı olub və Qarabağ Azərbaycandır həqiqətini bir daha təsdiq edir. Bir məqamı da qeyd etdim ki, Yeniləmə şura komitələrinin Şuşa şəhərində keçiriləcək iclaslarının qrafiki artıq tərtib olunub və komitə sədrlərinə təqdim ediləcək. Yığımda Elman Rüstəmovun Mərkəzi Bank İdarə Heyətinin üzvlüyündən azad edilməsi haqqında qərar layihəsi müzakirə edildi. Ardınca Taleh Qazımovun Mərkəzi Bankın İdarə Heyətinin üzvü təyin edilməsi haqqında qərar qəbul edildi. Sözsüz ki, səlahiyyətləri, məsuliyyəti dərk edərək ölkə başçısı tərəfindən qoyulacaq tapşırıqların və ümumiyyətlə vəzifə öhdəliklərimi layiqcə vaxtı, vaxtında ə, yüksək peşəkarlığla icra etməyə söz verirəm. Deputatlar həmçinin Azərbaycan, Türkiyə və Gürcüstan hökuməti arasında Qafqaz qartalı xüsusi təyinatlı qüvvələrinin təliminə dair anlaşma memorandumunu təsdiq etdilər. Qida təhlükəsizliyi haqqında qanun layihəsi ilə yanaşı, Cinayət Məcəlləsi və Cinayət Prosessual Məcəllədə nəzərdə tutulan dəyişikliklər də qəbul edildi. Anar Abbasov, Rüfət Əliyev, İTV xəbər.